Akif kızı 1989-cu il 16 oktyabr təvəllüdlü və bu mənim xarici pasportum. Ad familiyam dediyim kimi eynicə burada da yazılıb. Mən daxil Almaniyanın Daxili İşlər Nazirliyinin Miqrasiya İdarəsinə, Prokurorluğuna və Almaniya Məhkəməsinə bu çıxışımla müraciət edirəm və başıma gələnləri sizə anlatıram və şikayətimi qəbul etməyinizi xahiş edirəm. Mən 2017-ci ilin mart ayında böyük bacımla Leyla Vəliyeva, Akif qızı ilə qərara gəldik Almaniyaya gəlməyi. Burada yaşanan bir problemə görə Avropaya getmək istədi və getməmişdən öncə burada anamın rəfiqəsi Sevinç xanım bizə Almaniyada yaşayan aydan atdı. Sonra onun Almaniyada yeganə rəzavi olduğunu bildik. O xanım bizlə burada telefon, WhatsApp görüntülü bizlə danışdı. Bizə dedi ki, siz bura gəlməyiniz üçün mən qızım və mənim bacım gəlməyiniz üçün hər adama 1500 euro göndərməlisiniz ki, biz sizi qəbul eləyək burada, yoxsa siz ölkəyə girə bilmərsiniz. Bu pul da advokat puludur, advokat olmadan Almaniyada yaşamaq mümkün deyil. Biz əvvəlcə vermək istəmədik, çünki Almaniyanın qanunlarının Almaniyada yaşayışdan heç bir anlayışımız, məlumatımız olmadığı üçün bu xanım bir də dəfələrlə dedi ki, o pulu göndərməlisiniz, yoxsa heç yer burada qalmayacaqsınız. Biz o pulu 4500 euronu Sevinç xanıma verdik. Sevinç xanım da Yeganə Rızayevaya göndərdi. Və biz martın 15-i Almaniyaya gəldik. Bizi aeroportdan Fridun Dugi adlı bir insan bizi qarşıladı və bizi Yeganə Rızayevanın evinə apardı və orada bizi tənbihlədi. Biz ki, siz bundan sonra mənim sözümdən çıxmayacaqsınız. Mən nə desəm o olacaq və siz sizə advokat tutacam, advokatın pulunu verəcəksiniz. Biz də söylədik ki, biz sadəcən 1500 euro adam başına vermişik. Bu da toplam 4500 euro edir ki, biz sizə Bakıdan göndərmişik, bəs indi bu nəyin puludur? Dedilər ki, o pul burada xərclənəcək sizin kamplarda qalmaq, sizin həkim puluna. Biz hələ də heç nədən məlumatımız olmadığı üçün yenə də biraz susduq və dedi, o insan dedi ki, mən sizə oturum alacağım, mən buranın böyük bir insanlarından biriyəm, mən Bundesambun böyüklərindən biriyəm. Siz mənim sözümdən çıxsaz, sizin başınız çox ağrıya bilər və mən elə bir insanam ki, aşağı səviyyədə olan insanı qaldırıb böyük səviyyə, böyük səviyyədən tutub sala bilərəm aşağı səviyyəyə və mən samolyotdə, təyyarədə olan, deport olan bir insanı mən təyyarədən indirmişəm, bu mənim gücümdür. Yəni, ağıllı olmalısınız, mənim sözümdən çıxmamalısınız və bizi kampa qoydu, kampda bizi təhvil verilər kampdan sonra aydan Yeganə Rızayeva bizə zəng eləyirdi, biraz bizlə belə yüksək səslə danışırdı, siz nə inirsiniz, nə iş görürsünüz, mənə bir-bir məlumat verin və biz də deyirdik ki, Aydan xanım, bizim pul nəyə getdi də, siz o pulu nə üçün istədiniz, siz bir də pulun adını çəkməyin, o xanım bizə dedi. O pul artıq qurtarıbdır, sizi biz qarşılamışıq, təhvil vermişik, siz kamplarda qalmışsınız, sizə həkimlər sizə müalicə edir. Bunlar hamısı o pulun içindədir, bunları biz edirik, yoxsa heç kimsə yiyə durmazdı və Fridun Dugi də bizə zəng edib təhdid elədi ki, siz bir də pulun adını çəksəz, bir də Aydan xanımla, yəni Yeganə xanımla siz pul adı çəksəz, sizin başınızda çox ağır yar, siz məni tanımırsınız,
Dilinizi udun, qarnınıza sakit oturun. Yoxsa mən sizi elə aradan qaldıraram ki, heç kimin xəbəri olmaz. Bu mənim gücüm də çatır buna. Mən sizə hər şey edə bilərəm. Və bu bir neçə müddət hər dəfə biz gördük ki, bizim advokat da məktub göndərirdi, bizdən pul tələb edirdi. Biz də dəfələrlə yığırdıq ki, advokatın pulunu verməyə məcburiyyətini, siz bizdən advokat pul almışsınız. Bizə deyirlər ki, siz başladılar, sonra siz bizə pul verməmişsiniz. Bizlə söyüşlərlə, təhqirlərlə, təhdidlərlə, hədə qorxularla. Fürüdün də çox hədə qorxu gəlirdi bizə. Özünüzü yaxşı aparmasanız, sizi deport elədərəm, sizi aradan da qaldıraram. Biz bacımla qərara gəldik ki, biz polisə yaxınlaşaq. Və bunu bir qadının yanında dedik. Bu qadın da Fürüdün Duqiyə dedi. Fürüdün Duqiyə zəng etdi, yeganə zəng etdi. Və dedilər ki, siz əgər polisə gedərsəniz, bizə heç nə olmayacaq. Fürüdün Duqiyə buranın vətəndaşıdır və mən yeganə xanım, mənim Almaniyada bir statusum var, mənim bir oturumum var. Sizə heç kim inanmayacaq, siz sadə bir azulsuz. Özünüzə pislik edəcəksiniz, siz Fürüdünü tanımırsınız, Fürüdün özünüzü mənə tanımırsınız, sizin başınızı elə oyun açaram, belə edərəm, elə edərəm. Bu danışıqlar da hamısı mənim sadəcə bacımın telefonu olur.